dövründə yerləşən. Dövrü cədvəlin deyir, 3-cü dövründə yerləşən X atomundur. Deməli, bu 3-cü dövr elementidir uşaqlar. 3-cü dövr elementidirsə, mən bunun onda əvvəlini yazdım da. 1s2, 2s2, 2p6. Deməli, bu dolub. Əvvəli də indi 3s neçəsə, 3p neçəsə. Yaza bilərəm belə. Ola bilər mənə deyəsiz, müəllim, bəlkə bu 3D-də olsun. Uşaqlar, bu 3D olsa, biz qayda bilirik axı, demişdik, 4-ün S-i dolmamış, 3-ün D-si dolmur. Gərək 4-ün S-i dola, sonra bu 3-ün D-sinə keçsə, 4-ün də S-i dolanda bu artıq 4-cü S olsa, bu 4-cü dövr olar. Bu 3-cü dövr olmaz. 3-cü dövrdürsə, bu axırı 3S neçə, 3P neçə. Bəlkə də heç P yoxdur, 3S neçə. Bu şəkildə. Bizə deyir ki, bizə görün nə deyir. Deyir, uşaqlar, bunun deməli, P elektronları ümumi elektronların neçə faizidir? 60 faizidir. P elektronları ümumi elektronların 60 faizidir. Əgər fərz edəsək, bunun buradakı P-si 0-dır. Hələ dolmayıb, tutaq ki, elektron yox. Ancaq S dolub. Əgər P-ni 0 qəbul eləsək, bunun P elektronları 6 olur. Düz deyirəm, uşaqlar. Bu 6-nı biz 60% qəbul eləsək, bütövlükdə 100%-də. 100% olanda nə qədər olar? X. X neçə eləyər burada uşaq? X eləyər 10. Bu 10 olsa elə 1s2, 2s2, 2p6 10 deməkdir də. 10 olanda bunun sıra nömrəsi 10 olsa bu 3-cü dövrə düşür, yoxsa 2-ci dövrə düşür? 2-ci dövrə düşür. Onda deməli, bu o deməkdir ki, bunun 3p-sində də elektron var. Bunu buradan analiz elədim. 3p-sində elektron varsa, deməli bunun 3s-i dolub, 3p-sinə keçib. 3e-si dolub, onda bu 1s2, 2s2, 2p, 3s2, 3p neçə? Bilmirəm neçədir, p-yə x verir. İndi bunun p elektronları nə qədərdir hal-hazırda burada uşaqlar? 6 üzərinə gəl, x nə qədər edir? 6x. Bunu beləcə yazaram. 6 burada, x burada. 6 üstə gəl x. Yazıram 6 üstə gəl x 60%-dir. Uşaqlar, əgər bunun P elektronları 60%dirsə, o zaman bunun S elektronları neçə faiz olar? S elektronları 40% olar. S elektronu nə qədərdir Nurlan? 2, 2, burada 2, 6. 6-ya deyirəm 40%. Bəli. Bunu həll edin uşaqlar, bu tənliyi, buradan X-i tapın mənə deyin, zəhmət olmaz. Bu da qəşəng sualdır, düşündürücü sual. Burada X-i mənə deyin. X neçə eləyir? X3. Deməli, X-i 3 tapdım. Onda bu deməli 1s2, 2s2, 2p6, 3s2, 3p3 imiş. 3p3 imiş. Bunu tapdım. İndi mənə nə deyir? Deyir ki, bu maksimum həyəcanlanmış vəziyyətdə. Uşaqlar həyəcanlananda son təbəqəyə baxırdıq da. Bunu həyəcanlandırsam, diqqətlə baxın. 3s2 dolub. 3p3. Bir də 3-ün bilirsiniz, həm də nəyi var uşaqlar? D-si var. Bunu bilirsiniz. Hələlik bunu belə saxlayıram, boş. Uşaqlar, bu həyəcanlananda, burada həyəcanlananda cüt keçirdi də boşxanaya. P-dən elektron keçidi baş verə bilər. P-də 3 dənə var, 3-ü də təkdir. Həyəcanlansa hardan keçəcək? S-dən bir dənəsi, bir dənə bu S-dəki bu keçəcək D-yə. Bizə deyir, maksimum həyəcanlanmış halda P orbitalında olan elektronların sayı S orbitalında elektron sayından neçə dəfə çox? Uşaqlar, P orbitalında olan elektronu bunun nə qədər oldu? 6 dənə burada, 2P6, 6 dənə orada, 3P3, 3 dənə də orada. Nə qədər elədi? 9 dənə. S orbitalında olan elektron nə qədərdir? 2, 2, amma bunu 2 götürmə. Bu həyəcanlananda buradakı 1-i keçdi axı D-yə. Onda bunu neçə götürməliyik uşaqlar? 1. 2, 2, bu da 1. Nə qədər elədi? 5. Deyir ki, 9 5-dən neçə dəfə çox? 9-u bölürəm 5-ə. 1,8. Doğru cavab Y variantı. Hamı baxsın bir.